Prezident Trump Ağ Evdə qələbə ruhunda, respublikaçların alqışları fonunda auditoriyaya müraciət etdi. Bu bizim ölkəmizin tarixində və əslaflara xasda ən böyük. Mən həmişə deyirəm ki, ən böyük həcmli vergi iqtisarıdır. Really something special. Trump bildirdi ki, vergi islahatı orta sinif amerikalıların durumunun yüngülləşdirilməsinə və çətinlikdə olan fermerlərin öz fermalarını saxlaya bilməsinə kömək edəcək. Onun sözlərinə görə, vergi islahatı şirkətləri Birləşmiş Ştatlarda daha çox investisiya qoymağa təşviq edəcək. Bu isə demək olacaq ki, şirkətlər geri qaydadacaq. Onlar bizim öhkədə qalmaqda davam edəcək və siz perspektivdə nə baş verəcəyini görürsünüz. Lakin demokratlar qanun layihəsinin Konqresdə ictimai dinləmələr keçirilmədən tələsik qəbul edilməsinə və son dəqiqədə düzəlişlərin əlavə edilməsinə etiraz edir. Onlar deyir ki, qanun layihəsində şirkətlərin vergi ödəməmək üçün istifadə edə biləcəyi boşluqlar var. Karlpresdəin naxd pul doludur. Fond bazarlarında bun var. İş şeyləri isə artır. Vergi imtiyazlarından səhmlərin və dividentlərin alınması üçün istifadə edəciklərini artıq elə elə şirkətlərə baxın. Bu dividentlərin orta amerikalara heç bir təsiri yoxdur. Chaksumir deyib ki, adi amerikalılara verilən vergi güzəştləri onların ödəyəcəyi səhiyyə sığortasına sərf olunacaq. Nümayəndələr Palatasında azlıqda olan demokratların lideri Nancy Pelosi isə bildirib ki, qanun layihəsi ən zəngin amerikalıların 1%-ə 80%-dən artıq imtiyaz verdiyi zaman 86 milyon işləyən ailələr vergilərin atdığını müşahidə edəcək. İşləyən ailələrə verilən alçaldıcı qırıntılar həm azdır, həm də müvəqqətidir. Korporativ Amerika üçün isə vergi imtiyazları geniş və daimidir. Ən yaxın gələcəkdə plana görə vergi ödəyənlərin əksəriyyəti vergilərin azalacağını görəcək. Lakin bu ixtisarların müddəti 2025-ci ilə qədərdir. Proqnozlara görə vergi islahatı ilə ABŞ-ın hazırda təxminən 20 trilyon dollarlıq borcuna növbəti 10 il ərzində 1 trilyon dollar əlavə ediləcək.